donluğum yer basmayıp yeriye. Bravo! Gece donluğum yer basmayıp yeriye. Başım baktı, evim taktı sevgilim. Başım baktı, evim taktı sevgilim. Koşamadan sığmayan dara kızlım. Koşamadan sığmayan dara kızlım. Kar üstünde kandanmış tek organalım. Kar üstünde kandanmış tek organalım. Evde çıkıp yürüyende serdi boynum. Babam yasa boylu görüner ince bellim. Topuğumda sarmaşamda kara saçlım. Topuğumda sarmaşamda kara saçlım. Basmayıp yeriye. Çok bomba ya. İnce donluğum yer basmayıp yeriye. Başım baktı, evim taktı sevgilim. Başım baktı, evim taktı sevgilim. Sevgilim, gözlerim, odaklım. Değerli detektivler, Faik Ağayev. Danışın, neceydi? Buradan necə gəlirdi ora bu onların enerjisi, atın ve tabii ki rəqqasların? Atın çok güzel enerjisi geldi ve mənə elə gəlir ki, hələ ki bu mərhələyə en güzel çıkışı buydu atın. Ve mən təşəkkürümü bildirmək istəyirəm çünkü bizim klassikamız yaşamalıdır. O hardasa bir rəfdə toz basıb qalmamalıdır. Dədə Qorqud filmində Allah qəni rəhmət eləsin, gözəl sənətkarımız Yalçın Rızazadənin ifasında bu mahnı səslənmişdi və yaxşı ki bugün onu fərqli amma çox eytinalı olaraq, fərqli tərzdə amma çox eytinalı şəkildə bizə təqdim etdiyi rock versiyaya görə Qırata böyük təşəkkürüm var. Murad, neceydi çıxış? Neceydi mahnı? Vallahi elə mən də eyni hissləri, duyğuları paylaşıram. Emin Sabitoğlu musiqisinin çox qatlı olduğunu Maskada yenidən kəşf etmiş olduq. Təşəkkürlər bu performans üçün bizim qıratımıza, bizim cinatımıza. Bugün cinləri gəlmişdi, hiss olunurdu. Və rəqqaslarımıza da təşəkkür, gözəl Bəli. kompozisiyaydı. Çox. Onlara da cinatı gəlmiş, dəymişdi. Hamımız belə qəribə hisslər, duyğuların içindəyik. Mən keçən həftə verdiyim versiyanı geri götürürəm. Kimi Hansı- demişdi? hansı- Keçən səfər Səfaili demişdim. Bir nə deyirsən? İndi biraz intizarda qalın, deyəcəm. Yaxşı, o zaman İntizardır. Nigar Camal, Ay, Qıratın çok demek isterdim ki yani bütün maskalardan en sevimli ve en güçlü maskalardan biridir. Ve nedense eminim ki bu sahne insanıdır, bu müğennidir. Çünkü böyle müğenni enerjisi de var. Hem de rəqs eləməyi seven bir insandır. Ve iki versiyon var. Aha. Ya Elnur'du ya Samir. hansı Samir- Elnur, hansı Samir? Samir Eurovision. Cavadzadə və Eurovision ikisi. Elnur Elnur Hüseynov, Hüseynov. Samir Cavadzadə. Aydınlı teşekkürler. Kamilə xanım, təbəssümünüz oradan bura. Çok yaxşı görünürsünüz. Valih olmamaq mümkün deyil. Elə Nə bilirəm, bilim, Fatih üçün bizim hansı valih? qır atımız, bizim dəli atımız, bizim hamımızı burada dəli etməyi bacaran atımız istəyir auditoriyanı, istəyir bizi, istəyir ekran qarşısında əyləşən tamaşaçıları.
Buyurun, buyurun, davam edin. Mən ad olaraq bu dəqiqəyə ehtimalım Avrovision təmsilçimiz Fəxri. Fəxri. Coşqun bəy bayaqdan nəsə yazır indi. O güman ki, çox uzun Yox, olacaq. qeydlərimi təzələdim mən. Mənim qıratım, bıratım. Ərizə yazın. Qıratım. Sən dağıtdın buranı. Sən doğrudan da bizi valeh elədin birinci çıxışında. Ya Elvin Babazadədir, ya da Mərdandır. Tam razı. Ayda. Amma Elvin Babazadəyə daha yaxındır. Mərdan da bir yerdə dayanan deyil, o da. Mərdan Kazımov. Bəli, Mərdan Kazımov. Əgər versiya istəyirsinizsə, mən özüm üçün qeyd etmişdim bunu əslində və çox şadam ki, biz Valla mən sənin dəftərinə Coşqun bəylə baxmamışam. yox, Faiq bəy. dinlə zəhmət Hə, verirsə, üzr istəyirəm. və mən çox şadam ki, biz həmfikir olduq Coşqun bəylə. Məndə də iki versiya var. Birincisi, amma tərəddüdüm var. Çünki bu yaxınlarda ayağı zədələnmişdi, travma almışdı Mərdan Kazımov və mən düşünürəm ki, o ayaqla bax bu hərəkətləri eləyə bilərdi, yoxsa yox. Amma bir versiya Mərdan Kazımovdur. İkincisi də Türk Vizyonun qalibi Fərid Həsənov ola bilər. İcazənizlə mən əziz xəfiyyə dostlarımızın variantlarını inkar etməklə məşğul olum hal-hazırda. Oy oy oy. Yeni Ay, adlar ay, gələcək. Sevimli dünyalar qədər doğma Kamilə xanım, bu fəxri ola bilməz. Fəxridə təbiətən belə falsetlər yoxdur. Hardan bilirsən? Bəlkə var. Bilirəm də. Bir də Adam gördün olanını var. Avroviziyada göstərər də. Orada göstərməsə harda göstərəcək? Bilmək olmaz. Yox, Videoda göstərə bilər axı. Bilirəm ki, o Fəridin səsi daha bəmdir. Səs imkanları Daha bəmdir. ora çatmır. Gözəldir, şirindir, amma daha Bəlkə bəmdir İlkin səsi. Dövlətov ola bilər. İkincisi bu İlkin Dövlətov. bu Mərdan Kazımov ola bilməz. Niyə? Çünki Mərdan Kazımov rockerdir. Məhz onunla bizi aldada bilər ki, rocker yenə rockla çıxmaz. Bax axı. elə mən indi fərqimi ortaya qoyuram. Demək istəyirəm ki, rocker bu mahnını belə hiss etməzdi. Rocker səhnədə rocker olardı. Bu məhz rockçu olmadığını elə bu nəğmədə səhnə hərəkətləri ilə nümayiş etdirdi ki, dostlar, mən bir rocker duruşuna çox yad bir sənətçiyəm. Ona görə bu Mərdan Kazım deyil. Sonra kim var idi variantlar arasında? Elvin Babazadə. Yox, Elvin Babazadə dedi, Coşqun bəy. Bu Elnur Hüseynov deyil. Çünki Elnur Hüseynov musiqidə plastik olduğu qədər də səhnədə bir o qədər soyuqdur. Yəni səhnə duruşu səsindən fərqli olaraq maraqsızdır. Qır atı, cin atı isə səhnədə maraq yaratmağa çalışırdı və içindən gəlirdi. Bu sadəcə olaraq üzərinə qoyulmuş missiya deyildi. Ona görə də bu Elnur deyil. Ağa, bu Safail də deyil, özümü də inkar edeyim. Niyə Safail deyil? Çünki Safail də komplekslidir səhnədə. Bu çox sərbəst bir personajdır. Dostlar, bax Safail daha Kərim çox Abbasov utancaqdır. desəz deyərəm, hə, okey. Səhnədə sərbəstliyi xoşlayan bir adamdır bu. Hörmətli detektivlər, gəlin sizə biraz kömək edək. At özü haqqında 2 məlumat verəcək. Auditoriya hazırsınız? Və təbii ki, bu məlumatlar biri yanlış, biri doğru olacaq və oradan yola çıxaraq təbii ki, yeni adlar da ortaya çıxa bilərmi? Məncə, bəli. Hörmətli auditoriya, gəlin kömək edək. Qırat özü haqqında 2 məlumat verir. Birinci məlumat, buyurun Qırat. Saqqalım var. Saqqalın var. İkinci məlumat, Məndə də var. Üçümüzdə də var. Hamıda var. At saxlayıram. at saxlayıram. O dedi ki, saqqalım var. İkinci məlumat dedi ki, at saxlayıram. Buyurun detektivlər, siz ipucularını da izlədiniz. Təbii ki, məlumatlar da gəldi. İndi isə Əziz Murad, ağam. buyurun. Ağam özdə, ağam. Ay canım, E, Muradım. döyüş yoldaşı məsələsi. Can sənə qurban. Demək, döyüş yoldaşı məsələsi bizim hörmətli Qıratımızın ya duet partnyor olması, ya qrup üzvü olmasına eyham idi. Ben belə Bir düşünürəm. sual verim. Bir də onu başa düşmədim ki, deyir, Bir Koroğlu neçə- biraz gözləsəydi artıq uça bilərdi. Niyə uça bilərdi?
Çünki o əgər əməkdaşı ilə, yaxud duet partnyoru ilə, yaxud qrup yoldaşları Dil ilə tapsaydı. Onunla dil tapsaydılar, Onlar onun lap irəli sayəsində gedərdi. biraz da Kimdir? yüksəklərə çıxa bilərdi. Kimdir? İlkin Dövlətovdur da yəqin. Deyirsən, onun tərəf müqabili kim idi? Fəxri idi. Fəxri Deyirsən, dediyim. Fəxri onun sözünə qulaq asmıyor. Yəni ki, işarə edir ki, yəni mənim günahım deyil də, bizim axırıncı sıralarda olmağımız. Amma ilkin belə arıq deyil ha. Necə? Belə arıq deyil. Arıq necə deyil arıqdır məncə ki? bizim heç atımız. Ayaqlarına bax. İlkin arıqdır. Bir də əziz dostlar, burada belə bir ifadə var idi. Bir neçə işlə məşğul olmuşam. Demək istəyir ki, səhnəyə ifaçı olaraq gələn ana qədər bir neçə işlə məşğul olmuşam. Bu keçən səfər ki, ipucunu dəstəkləyən fikir idi. Televiziya kanallarında müxbir işləmiş bir işləmişəm. insandır. O sadəcə olaraq müğənni kimi tanımayıb. İlkin istəmir baxın ötdür. Onda ilkin deyil də. İlkin deyil. Onda ilkin deyil. Kimsən sən? Sonra deyir ki... Kimsən sən? Kimsən sən? Tələsmə. Hamıya maraqlıdır, hamı maraqlıdır, amma hələ Tələsmə. tezdir. Əgər müxbirlikdən gəlibsəm, saqqalı da varsa, boy buxunu da uyğun gəlirsə, valla bu mənim dostum Ranar Musayev ola bilər. At saxlayıram, nə deməkdir? At saxlayıram. Dedə, Faytonçuyam, atım qara. Bunu kim oxuyub? Yaşar Nuri oxuyub, Allah onun qəbrinin nurla Bunu doldursun. Yeni Ulduz müsabiqəsində kim oxuyub? Cənab Qızıl Qırma Şləgir. üstümə, kim oxuyub? Qulaq, Doğru, mən özüm üstə eşidirəm ona texnik görə. Böyükləri mən. Bunu Yeni Ulduz müsabiqəsində kim oxuyub? Çingiz Mustafayev. Buyurun. Çingiz Mustafayev. Amma siz niyə atın üstündə dayanmırsınız? Bəlkə elə bizi azdırmaq üçün, bizi çaşdırmaq üçün elə saqqal variantı daha uyğundur. Saqqal da hamıda saqqal var. İş ondadır Elə ki, bəlkə də elə o deyəcək ki, o variantı seçmirlər də. Saqqalsız müğənni tapmaq Hansı daha müğənni çətindir. tanıyırsınız, at saxlayır? Çingizin saqqalı var da. Var. Ayşe hamı da var. Hərdən olur, hərdən olmur. Çingizi bilmək olmur. Hamı da yoxdur Nigar xanım. Ağanın, Saqqalsı ağa olanlar da. saqqalın var sənin. Və misal üçün Ağada var. Mərdan var, Kazımovda var, Çingizdə var, İlkində var, Coşkunda var, sizdə var, burada Muradda var, Ağada da var. Kəmilədə yox. Atda da var. Kəmilə xanım, təxmininiz, son təxmininiz. Bu Ranar Musayevdir. Faiq Ağayev, son təxmininiz. Çingiz Mustafayev. Çingiz Mustafayev, Nigar Camal. Ya Elnur'dur ya Samir. Buyurun Murad. Mən Çingiz Mustafayevlə bu versiyamı tamamlayıram. Bu günlük versiyalarımı tamamlayıram. Mən elə dediyin versiyanın üstündə dayanıram. Elvin Babazadədir bu. Detektivlərimizin bu ana olan təxminləri belədir. Bəs siz necə düşünürsünüz? Qırat maskası arxasında kimdir?